Salam kanalımın dəyərli xanımları. Yeni vloquma xoş gəlmisiniz. Hər zamanki kimi bu vloqda da bir gündə nələr eləmişəmsə, çalışmışam ki, sizi üçün də çəkim. Öncə marketə gedirik. Bunu qeyd edim ki, biz evdə olan zaman hər dəfə bazarlığı bir aylıq edirdik. Hansı produkt bitərdisə, onu sonradan yeniləyirəm. Amma burada bunu çox da edə bilmirik, çünki qiymətlər həddindən çox bahadır. Evdəki xaladelnik demək olar ki, gün içində boş olur. Səbəbi də budur ki, hər bir produktu ədədlə alırıq. Bir dənə kartoşka soğan xaric. Hər dəfə bu tərzə danışanda yazırlar ki, Moskvaya getmisən, amma oranı bəyənmirsən. Bunun mövzuya heç bir əlaqəsi yoxdur. Əlbəttə ki, mən buranı bəyənirəm. Hətta o qədər bəyəndiyim detaylar var ki, bunların hamısını siz üçün zamanla vloqda çəkmək istəyirəm. Əslində mövzu açılmışkən bunu da qeyd etmək istəyirəm ki, siz mənim yüngül də olsa bura haqqında neqativ rəyimi görəndə tez yazırsınız ki, düz danışmırsan. Amma mən bir həqiqəti özəlliklə vurğulamaq istəyirəm. Düzünə qalanda ruslar başqa milləti qətiyyən sevmirlər. Özəlliklə taciklər, özbəklər, bir də ki bizim milləti. Düzdür, ən çox sevmədikləri taciklə özbəklərdir. Amma bizimkilər də sevməməyi bu mənim heç xoşuma gəlmədi. Bunu mən gözlərimlə net görürəm. Öz milləti ilə çox mehribandılar. Başqa ölkənin insanları ilə həm kobud davranırlar, həm də baxışları belə fərqlidir. Düzdür, mən şəxsən özümüzə qarşı bir hörmətsizlik görməsəm də, amma gördüklərimi də gizlədə bilmərəm. Özümüzə qarşı bir dəfə hörmətsizlik görmüşəm, o da yeni gəlmişdi. Marketə getmişdi alış-veriş etməyə. Və alış-veriş etdiyimiz səbəti Tamerlan sürürdü. Təbii ki, biz də onun arxasında ona nəzarət edirdik. Amma buna baxmayaraq, Sir xanım gəldi bizə dedi ki, hətta o qədər kobud deyirdi ki, icazə yoxdur, verməyin uşağa səbəti sürməyə. Biz də ona dedik ki, anlamadıq, bəyən bunun icazəsi olur və yenə kobud cavab verərək dedi ki, icazə yoxdur. Təbii ki, dediyi sözün layiqi qədər qarşılığını aldı. Məncə heç bir olunan hörmətsizlik qarşılıqsız qalmamalıdır. Bunu sizə danışmağımda səbəb odur ki, məni qınamayasınız ki, getmisən ora, oradakiləri bəyənmirsən. Hər yerin əlbəttə ki, pisi də var, yaxşısı da var, eyni ilə də rusların. Yaxşısı çox mülayimdir, çox mehribandır. Pisini də ki, danışdım sizə. Burada bəyəndiyim o qədər nüanslar var ki, dediyim kimi zamanla hamısını siz üçün bir-bir çəkmək istəyirəm. Amma gələnləri sizə də göstərmək istəyirəm. Bəyənmədiyim nüansları da danışanda çox xahiş edirəm ki, məni qınamayasınız. Məsələn, bundan öncəki vloqda təbii ki, mən o mesajları həm silirəm, həm də yazanı dərhal bloka atıram. Özlərini ağıllı sayaraq elə rəylər yazırlar ki, mən gəlmişəm bura yalnız rusları pisləməyə. Xanımlar, mən çox vətənpərvər insanam. Öz vətənimi də çox sevirəm, millətimi də. Və öz millətimə qarşı hörmətsizlik görəndə buna qəzəblənə bilirəm. Mən bunu çox gözəl başa düşürəm ki, hər insan belə deyil. Bu tərz mövzuları heç vecinə almayan da var. Mən qətiyyən xoşlamıram. Mənim millətimə, mənim ölkəmə qarşı heç kim hörmətsizlik edə bilməz. Əgər edərsə də mütləq qarşılığını görər. Əgər mən bir mövzuya pis deyirəmsə, deməli bu həqiqətən də pisdir. O qədər vicdansız deyiləm ki, yaxşı olanı pisliyim. Əgər pis nəsə görmüşəmsə, onu da deyirəm. Burada çox xoşuma gələn detallardan biri buranın hökumətinin uşaqlara verdiyi önəm. Uşaqların oynaya bilməsi üçün hər şərait qurulub. Bu da nəinki uşaqların, böyüklərin də rahatlığı üçün hər şərait yaradılıb. Misal üçün, hər küçədə, hər yerdə, hər məhəllədə proqramla işləyən skuterlər var. Proqramı yükləyirsiniz telefona və bəlli bir məbləğ kartdan çıxılaraq skuteri istənilən yerə sürüb, istənilən yerdə qoyub evinizə gedə bilərsiniz. Eləcə də taksi sistemi. Çox yaxşı maşınlar, hündür maşınlar taksidə fəaliyyət göstərir. Və yenə də hər məhəllədə, hər küçədə, hər yerdə bu taksiləri əldə edə bilərsiniz. Mən taksinin proqramını yükləyərək istənilən yerə o taksini özünüz sürə bilərsiniz və istənilən yerdə taksini qoyub yolunuza davam edə bilərsiniz. Bu ölkədə mənim ən çox bəyənmədiyim nüans odur ki, bu ölkənin sorunu deyil, bu insanlardan qaynaqlanan bir sorundur. Hər kəsin evindən dəhşətli dərəcədə pis qoxu gəlir. Bunun səbəbi bilirsiniz nədir? Hər kəsin evində it var. Hər kəs evində bir ədəd də olsa it saxlayır. Təsəvvür edirsiniz, az qala mənim boyuma çatacaq qədər itləri bu insanlar evdə saxlayırlar. Və itlər də var ki, itə baxanda o itin üzərində o qədər çirk görürəm ki, düşünün ki, bu iti bu insanlar evdə saxlayır. Burada 99% insanın evində it var. Baxın, bu yüksək bir nəticədir. Həqiqətən
həqiqətən deyirəm ki, 99% insanın evində it var və bu itlərin çoxusu qətiyyən ev iti deyil. Nəyi nəzərdə tuturam? Yəni ki, bu itləri həyət evində saxlamaq olar. Ki, bu itlər həyət evində, həyətdə qalmalıdır. Bizdə bu tərz itlərə həyət evində balaca ev tikirlər və bunların yaşayış yeri sonuçda həyətdə olur. Amma burada həmən o itləri evdə saxlayırlar və bir çoxunda mən gözümlə görmüşəm ki, it çirkin içindədir. Və həmən itlər hara gəldi öz ehtiyacını görürlər və nəticədə o evdən gələn qoxunu siz təsəvvür edin. Düşünün, bizim indi yaşadığımız bina yeni tikilidir, nastroykadır. Amma burada belə qonşuların evindən gələn qoxu bütün bloka yayılır. 2 il bundan öncə biz Moskvaya gələndə yoldaşım Sovet vaxtından qalma binalarda ev tutmuşdu. O qədər gözəl yerdə idi ki, həyətə çıxırdıq, hətta balkondan baxırdıq. Sanki elə bilirdik ki, biz meşənin içində yaşayırıq. Burada ağaclara, güllərə o qədər gözəl önəm verirlər ki, o qədər gözəl qoruyurlar ki, hər yer yamyaşıldır. Tam mənim istədiyim kimi mənzərəli bir yerdə qalırdıq. Amma gəlin görün ki, o blok nə gündə idi. Daha doğrusu blok yox, binadakı evlər. Gəlməmişdən öncə yoldaşım o evi tutmuşdu və adamlar da tutmuşdu, o evi tərtəmiz yığışdırmışdılar. Tərtəmiz deyəndəki xanımlar, mən o təmizliyə qətiyyən təmizlik deməmişdim. Gələndən sonra hər yeri ətraflı təmizləmişdim. Bunun da səbəbi o idi ki, yəni yoldaşımın evi təmizlətdirməyinin evdə tarakan görmüşdü. Hətta bu tarakana görə xüsusi yerlərə müraciət edərək evi obşi dərmanlatdırmışdı. Üstündən bir müddət keçirdi və görürdü ki, evdə yenə tarakan var. Sonra o evə mən gəldim. Yaşadığımız yerin mənzərəsinə o qədər heyran qalmışdım ki, hələ evin tarakanından bixəbər idim. Bir gecə qaldıq və səhər oyandım ki, hamamda tarakan var. Dəhşətə gəlmişdim və sonra yoldaşım yenidən bu şirkətlərə müraciət edərək bir daha evi dezinfeksiya elətdirdi, dərmanlatdırdı. Yenə də üzərindən bir müddət keçəndən sonra evdə tarakan görməyə başladım. Və bu tarakan bir yana qalsın. Mən evə gələndə evdən gələn qoxu məni məndən aldı. Ev normal ev idi, yaxşı ev idi. Amma evdən gələn qoxuya görə düşünürdüm ki, yəqin ki, bura heyvanat bağçası olub. Hətta it yox, qoyunlar, inəklər. Çünki evdən ev qoxusu yox, tövlənin qoxusu gəlirdi. Siz təsəvvür edin ki, mən bu evi divarına kimi təmizləmişdim. Evə nə qoxular qoyurduq. Maaşımızın yarı qismi evə aldığımız qoxulara gedirdi. Təsəvvür edin ki, hamam otağına 3 ədəd qoxu qoymuşuq. Mətbəxə 4-5 ədəd. Yataq otağının hər küncünə. Amma yenə də evdən gələn o qoxunu bastıra bilmirdim. Sonra başladım həyətə düşəndə müşahidə eləməyə. Ki, bu tarakanların mənbəyi hardandır? Bu qoxular hardan gəlir? Necə olur gəlir? Və müşahidə elədiyim qədərilə gördüm ki, bizim köhnə yaşadığımız binada hər kəsin evində ən az 2 dənə it saxlayırlar. Və mən bunu ciddi deyirəm ki, itin hündürlüyü mənim dizimdən hündür idi. İtlərin ağzından sular axırdı ki, mən anında düşünürdüm ki, bunların evinin vəziyyətini. Və burada bunu demək çox-çox ayıbdır, bunu bilirəm. Amma mən başladım evləri müşahidə eləməyə. Necə? İçini yox, təbii ki, üzdən. Uzaqdan baxaraq müşahidə elədim ki, bunların 90% insanların evinin vəziyyəti budur. Və biz bloka girərkən elə olurdu ki, hansısa qonşu evindən çıxırdı. Yoxdur, istənilən bir qonşu olurdu. Elə ki, qapını açırdı. O evdən bloka o qədər pis qoxu yayılırdı ki, həmən o qoxunu səhərdən axşama kimi mən blokda hiss edirdim. Bilirəm, yenə məni qınayanlar olacaq, yenə rəylərdə ağız başına yazanlar olacaq. Xanımlar, mən gözümlə gördüyümü sizlərə danışıram. Bunları heç bir qaynaqdan eşitməmişəm, başqasının gözü ilə görməmişəm, başqasının elədiyi söhbətə qulaq misafiri olmamışam. Öz şəxsi gözlərimlə gördüyümü deyirəm. Mənə heç kim deyə bilməz ki, sən yalan deyirsən və yaxud da şişirdirsən. Ki, hətta bu bir sübutdur ki, bizim indi yaşadığımız ev yaxşı bir evdir. Amma buna baxmayaraq mən evə gələndə hər yerin sapsarı olduğunu gördüm. Gözünüzlə də görürsünüz ki, mən moykanı necə ağardıram. Bunu bizdən qabaq yaşayanlar da edə bilərdi.
yerlərdir. Amma bunlar təmizliyə heç riayət eləmirlər. Amma gəlin görün ki, buranın küçələri tərtəmiz olur. Hər yer yaşıllıq, gözəllik. Buranın bələdiyyəsi öz baxdığı rayonuna o qədər gözəl baxır ki, təsəvvür edin ki, parklarda olar ki, bir skamyaka sınsın. Səhərsi gün görürəm ki, onu yeniləyiblər. Hökumətləri insanlarına qarşı çox qayğılı yanaşır. Onlar üçün demək olar ki, hər bir şərait qurulub. İnsanların rahat yaşaya bilməsi üçün nə desəz var. Elə bunu misal çəkə bilərəm ki, biri Valbrez, digəri Ozan. Bu cür bir çox yerlər. Baxın, misal üçün biz nə edə bilərik? Uzaqbaşı Temudan sifariş vururuq, ya evə gətirirlər, ya da ki, öz məntəqələrinə. Gedirik, sifarişimizi alırıq, gətiririk evə. Bunları da öncədən pulunu alıb ödəyirik. Evə gəlirik, nəsə xoşumuza gəlmirsə, geri qaytarmaq üçün də müxtəlif prosedurlardan keçirik. Amma burada bilirsiniz necədir? Misal üçün biz ən çox Valbrezdən sifariş edirik. Valbrezdə belədir. Nə istəyirsən sifariş edirsən, gördüyünüz hər bir binanın altında Valbrez, Ozan məntəqələri mövcuddur. Sifariş edirik, ən gec 3 günə gəlir. Hətta elə sifariş var ki, səhər edirik, axşama gəlir. İstədiyimiz məhsulu pulunu ödəmədən sifariş edirik və gələn kimi düşürük binanın aşağısına. Bir sifarişimizə açırıq, baxırıq. Paltardısa yerləri var, razdivalkaları var, geyinirik, baxırıq. Yaxşıdırsa götürürük, ondan sonra pulunu ödəyirik. Bəyənmədiksə məhsulu geri qaytarırıq və hətta heç bir pul ödəmədən. İnsanların rahatçılığı üçün görün necə şərait qurulub. Və xanımlar, biraz da vloqdan danışam. Yeməyimizi yeyəndən sonra gedəcəyik həyətə. Apteka gedəcəyik, sonra uşaqları parka aparacağıq. Və yeməyi duxovkaya qoydum. Kartoşka, göbələk, ətlə qarışdırıb göndərirəm bişməyə. Bir də ki, üzərinə də pripravalar əlavə etmişəm. Bir də ki, xanımlar, elə darıxmışam ki, pomidordur, xiyardır, bunları kilo ilə almağa. Gedirdim bazara, kilo ilə pomidor, xiyarı alırdım, gətirirdim xaladenika. Uşaqlar da axşama kimi demək olar ki, 2-3 kilo xiyarı yeyirdi, dururdu. Bizdə Tamerlanda, Leylada xiyarı xoşlayır. Qabığını soyub verirdim, uşaqlar onu meyvə kimi yeyirdi. Da ədədlə alıram, özümə də qəribə gəlir. İlk dəfə Moskvaya gəlişimdə mən bilmirdim ki, burada belədir. Ədədlə badımcan, ədədlə xiyar və pomidor. Mən də götürürdüm setkanı, doldururdum xiyarı, pomidoru setkaya. Yoldaşıma da deyirdim ki, gör nə yaxşı, xiyardır, badımcandır. Bunları dənə-dənə koluka qoyurlar ki, insanlar əl vuranda çiklənməsin. Gördüm yoldaşım gülümsünür, amma demək də istəmir. Sonra kassaya gələndə ödədiyimiz pula dəhşətə gəldim. Dedim, mən nə almışam ki, sən bu qədər pul ödədin? Sonra mənə izah elədi ki, sən demə, bu xiyarlar ədədlə satılır. Ədədi də ki, 1 manat neçəsə qəpik bizim pulla. Baxın xanımlar, ola bilər Moskvada yaşayan xanımlar deyə bilər ki, biz tərəfdə belə şey yoxdur. Bunu özəlliklə qeyd eləmək istəyirəm. Hətta bizim ölkədə də fikir vermisinizsə, kəndlərdə qiymətlər fərqlidir, şəhərdə fərqli. Eyni ilə burada da belədir. Moskvanın özü olduğuna görə qiymətlər aşırı bahadır. Amma biz biraz qıraqlarda yaşasaydıq, nisbətən ucuz olacaqdı. Vlog çəkən zaman vlogda nə danışacağımı təbii ki, öncədən planlamıram. Ani olan danışıq olur, gedişata uyğun nə yadıma düşürsə, onu danışıram. Desəydim ki, əgər vlogda bu haqda danışacağam, elə marketdə olarkən mütləq qiymətləri də göstərərdim. Amma gələn dəfə marketə gedəndə mütləq və mütləq bunu sizi üçün çəkmək istəyirəm. Misal üçün burada qarpız bahadır, yemiş bahadır, alça həddindən çox bahadır. Misal üçün alçanın kilosu bizim pulla 19 manat, 20 manatdır. Təbii ki, alçalar da bərk deyil, yumşaqdır, heç almağa dəymir. Təsəvvür edin xanımlar. Bir nüansa görə o qədər peşman olmuşam ki, Bakıda olarkən yadımdaydı. Kəş yadımda olarkən də elə alardım. Bunlarıma bilirəm yoldaşım baxmır, ona görə də bu mövzuda rahat danışıram. Deməli, ayın 16-sı yoldaşımın ad günüdür. Düzdür, məcbur olub alacağam. Amma alanda da əllərim əsas alacağam. Bilirsiniz niyə? Bizdə Bakıda rəqəm şarlar, bilirsiniz ki, 1 manat, uzağı 1 manat 50 qəpik ya 60 qəpik bu civarlardadır. O da baxır onun böyüklüyünə və kiçikliyinə. Orta boydadsa
1 manat, böyükdürsə 2 manata qədər. Burada da bu arada bizim yaşadığımız binadır, sizə göstərirəm. Demək xanımlar, burada isə həmən şarlar 4 manat, 5 manat civarındadır. Təsəvvür edirsiniz, həm də ki, orta boylar. Mən də planlaşdırırdım ki, yoldaşım işdən gələnə kimi Leyla ilə evi şarla dolduraq. Yəni yüngülvari, medovi tort bişirim. Az da olsa sürpriz edim. İndi gəlin, o qiymətə evi şarla doldurun. Təəssüflər olsun ki, bunu edə bilməyəcəm. Deyə bilərsiniz ki, yekə oğlandı, uşaq zaddı, bəyəmsən evi şarla doldurasan. Baxın xanımlar, mən belə sürprizləri dəhşət çox sevirəm. 50 yaşım olsa da yenə edərəm. İnsanın gözündə təbəssüm yaratmaq mənə dünyalara bədəl olur. Eyni sürprizləri də özümə qarşı xoşlayıram. 36 yaşım olmağıma baxmayaraq, mənim ad günümdə kimsə mənə sürpriz edəndə uşaq kimi sevinirəm. Eynisini də mən başqalarına da edirəm. Uşaqların ad günündə heç məlumdur. Hər zaman edirəm, evi şarla doldururam, hədiyyələr alıram. Amma bunu böyüklər üçün də edə bilirəm. Misal üçün bacım. Bacımın demək olar ki 40 yaşı var. 39 yarım 40-ın içindədir. Amma onun ad günündə mən şarlar alıram, hədiyyələr, tort, gedirəm qapısını döyürəm və onu ani moment sevindirirəm. Hətta tortun üzərinə fişəng də qoyuram. Yəni deməyim odur ki, sevinməyin yaşı olmur. İstənilən yaşda fərqi yoxdur, hansı yaşda olur olsun, birini sevindirmək mənim üçün bilirsiniz nə deməkdir? O insandan öncə özüm sevinirəm. Hətta bir gün sevgililər günü idi. Yoldaşım da işdə idi. O evə gələnə kimi qonaq otağını bir bəzəmişdim ki, özüm əllərimlə düzəltdiyim ürəklər, rəngli kağızlardan və şar ürəklər, patologdan iplə hamısını bir-bir asmışdım. Bütün otaq doluydu. Yerdə qırmızı gül ləçəkləri ilə, iskustvonlu gül ləçəkləri ilə yazılar yazmışdım və qış ayı tənbəllik eləməyib xalçalara kimi çıxartmışdım otaqdan. Süfrədə ətirli şamlar, cürbəcür yeməklər və qablara da diqqət eləmişdim ki, qırmızı rəngdə ürək nimçələri olsun. Uşaqla birlikdə bu günü qeyd edirdik. Bu həm üzdə təbəssüm yaratmaq üçün idi, həm də uşağa bir nümunədir ki, biri ərə gedəcək, biri evlənəcək, hər ikisi də gördüyünü təbliğ edəcək. Bu da mənə eşidəndə xoş təəssürat verəcək. Və xanımlar, burada sizə bilirsiniz nə göstərmək istəyirəm? Kaçelilərin keyfiyyətinə. Görürsünüz necə keyfiyyətli kaçelilər düzəldirlər. Heç bir oyun alanında iti bucaq yoxdur. Hamısı oval formadadır ki, uşaqlar əzilməsin. Hamısı keyfiyyətli taxtadan, dəmir çox nadirən işlənir. Bu da ki, sürüşkən olan qismdə. O qədər çox bəyənirəm ki, buranın parkını. Çox şirin park yaradırlar uşaqlar üçün. Sınan bir yer olanda dərhal düzəldirlər. Maraqlı oyun alanları qururlar. Təsəvvür edin ki, hər binanın aşağısında öz parkı var. Düşünərsiniz ki, bizdə də novostroykalarda indi hər binanın aşağısında park düzəldirlər. Amma burada tək novostroykalarda yox, hər bir Sovetdən qalma binanın aşağısında mütləq ki, bir ədəd də olsa park var. Bu bizim yaşadığımız binanın parkıdır. Mən sizə 2 il bundan öncə gəldiyim binanın parkında göstərəcəm. Bu vloqda olmasa da növbəti vloqların birində mütləq çəkəcəm. Özünüz də görəcəksiniz ki, burada olan oyun alanı eyni ilə orada da var. Tamerlanın əyninə də fikir verməyin. Çamadanda yer olmadığına görə kurtkasını götürə bilmədim. Hava da burada soyuq olduğuna görə yazıq uşağı üst-üstə geyindirirəm. İzləyicim yazmışdı ki, çox abardırsan, burada belə soyuq yoxdur. Bu da sizi üçün sübut olsun ki, hava necə soyuqdur. Düzdür, bu vloq bir neçə günün vloqudur. Amma burada hava istədiyim kimi düzəlmir ki, düzəlmir. Bu da özəlliyinə qeyd etmək istəyirəm ki, biz hər gün həyətə çıxanda mütləq köhnə məhəlləmizə gedirik. Köhnə məhəlləmizə gedəndə hava dayanır, hava çox mülayim olur. Amma bura gələndə görürük ki, dəhşət külək var. Məsafədəki piyada gedəndə yarım saatlıq məsafədir. Burada sizə bilirsiniz nəyi göstərirəm? Zibil qabına kimi iti bucağı yoxdur. Hər bir detalı uşaqları düşünərək quraşdırıblar ki, kimsə yıxılarkən heç yanı əzilməsin. Xanımlar, artıq axşamdır. Burada hava 11-in yarısı qaralır. Yəni gecdir, 11-in yarısıdır, evə gedirik. Siz görə bilərsiniz ki, hava hələ işıqlıqdır. Belə olmağı da çox xoşuma gəlir ki, havalar gec qaralır. Bayaq unutduqlarımızı indi gəlirik almağa. Çörək də bitmişdi. Çörək zadı indi alıb gedirik evə. Arada bunu da qeyd edim ki, buranın çörəklərini qətiyyən yeyə bilmirəm. Qurban olaram bizim ölkənin çörəklərinə. Buranın çörəkləri bildiyiniz şirindir. Sanki bulki yeyirsən. İkraları şirindir.
turşuları şirin tamdır. Bir çox yeyəcəkləri şirin tam verir. Niyə belədir, anlamıram. Sanki çörəyə duz əvəzinə pesok qatırlar. Zavod çörəyi üçün o qədər çox darıxmışam ki, inanın ki, Bakıdan bura bir insan gəlsəydi, mütləq deyərdim ki, mənə zavod çörəyi gətir. Ən çox da nur çörəyi. Orada olarkən həmişə nur çörəyi alırdım. Nur çörəyini çox xoşlayırdım. Burada xanımlar, ən ucuz çörək 2 manatdır. Ən dınqılı, ən balaca çörək 1 manatadır. Qara çörəyin yarısı, hətta yarısından da az deyərdim, 2 manatdır. Batonçik çörəklər isə manat yarımadır. Yemək də olmur, içi də xəmir kimi olur. Dediyim kimi, öz ölkəmin çörəklərinə heç bir çörək çatmaz. Xanımlar, burada da sizə aldıqlarımı göstərirəm. Təəssüf ki, burada orqanayzerlər yoxdur. Aldıqlarımı istədiyim kimi yerləşdirə bilmirəm. Xaladelnika elə kloklarla qoyuram. Xaladelnikada açan zaman pis görüntüsü olur. Amma ki, başqa çarə də yoxdur. Onsuz da müvəqqəti buradayıq. 3 aydan sonra çıxıb gedirik. Gedirik deyirik xanımlar. Biz gedirik, amma yoldaşım yenə burada qalacaq müvəqqəti olaraq. Müqaviləsi tamamlanandan sonra yenidən qayıdacaq otelə. Və xanımlar, axıra kimi mənə baxdığınıza görə sizə təşəkkür edirəm. Kanalıma abunə olmağınızı rica edirəm. Kanalımın abunə sayı artdıqca mən çox sevinirəm. Məni sevindirmək çox asandır. Bir abunə ol düyməsinə basaraq bunu etmiş olursunuz. Və sağ olun, salamat qalın.